Salyanda iki nəfərin ölümü ilə nəticələnən bədbəxt hadisə baş verib. Salyan şəhəri Babayev küçəsində yerləşən mənzildə kirayə yaşayan iki hərbiçinin meyti aşkar edilib. Onların dəm qazından zəhərlənərək vəfat etdiyi bildirilir. Faktla bağlı Salyan rayon prokurorluğunda araşdırma aparılır. Qeyd edək ki, vəfat edən hərbiçilər Müdafiə Nazirliyinin en saylı hərbi hissəsinin hərbiçiləri olub. Gəncədə yol nəqliyyat hadisəsi baş verib. Hadisə şəhərin Yeni Gəncə yaşayış massivində qeydə alınıb. Hərəkətdə olan RAV markalı avtomobillə motosiklet toqquşub. Qəza zamanı motosikletin sürücüsü 1992-ci il təvəllüdlü Firuddin Heydərov xəsarət alaraq xəstəxanaya yerləşdirilib, vəziyyətinin kafi olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır.